Təhsil Respublika İdman Mərkəzinin Gəncə Şəhər filialının təşkilatçılığı ilə futbol üzrə SSR-nin idman ustası Arzu Mirzəyevin 50 illik yubileyinə həsr olunmuş mini futbol üzrə açıq birincilik keçirildi. Açıq birincilikdə Gəncədə fəaliyyət göstərən 8 komanda iştirak elədi. Belə ki, Fiziki Hazırlıq İdman Klubunun Çinar komandası, Daxili İşlər Nazirliyinin İdman Cəmiyyətinin, Lokomotiv həmçinin Təhsil İdman Mərkəzinin 5 komandası qələbə uğrunda mübarizə apardı. Futbol üzrə SSR-nin idman ustası Arzu Mirzəyev keçirilən turnirə görə təşkilatçılara minnətdarlığını bildirdi. Mən bu gün çox həyəcanlıyam. O cavanlıq vaxtlarım, uşaq vaxtlarım yadıma düşür. Bu təşkilatçılara çox sağ ol deyirəm. Bir sağ olsunlar. Məni yada saldılar, 50 yubileyimi keçirdilər. Futbol üzrə SSR-nin idman ustası Arzu Mirzəyev Azərbaycanda sözü gedən idman növünə öz tövbələrini vermiş bir insandır. Onun futbolun inkişafında öz xidmətləri var. Arzu Mirzəyev çox istedadlı, güclü bir futbolçu olub. Uzun illər Azərbaycan futboluna öz tövbələrini verib. Bugün Arzu Mirzəyevin 50 illik yaşı tamam olur. Onu səmim qəlbdən təbrik edirik və uzun ömür can sağlığı arzu edirəm. Mən Arzu Mirzəyev haqda bir onu deyə bilərəm ki, Arzu Mirzəyev həqiqətən Azərbaycan futbolunda öz izini qoymuş bir futbolçu olub. Mən onun futbol necə başlamağını bilirəm, hansı vaxtda başladığını bilirəm onun uşaq vaxtlarından. Yəni Arzu Mirzəyev Azərbaycan futbolunda öz dəstxətli olan futbolçu olub 83-91-ci illər. Ərəfəsində özünün oyununla milyonlarla azarkeşlərin rəqbətini qazanır. Arzu Mirzəyevi 1985-86-cı illərdə Neftçi futbol komandasının oyunundan tanıyıram. Həməşə böyük hörmətlə ona oyunda marağımız olub. Bu turnir də ondan ötəridir ki, Arzu Mirzəyev Azərbaycan futboluna ad san qoyub. Arzu Mirzəyev onu da bildirdi ki, dövlət başçısı İlham Əliyevin 2005-2015-ci illərə dair ölkəmizdə futbol idman növünün inkişaf etdirilməsi haqqında fərmanı futbol məşqçilərini öz işlərində məsuliyyətli olmağa çağırır. Sovet dövründə futbol çox inkişaf eləmişdir. Sovet futbolun 35 yaşda Sovet futbolunda futbol oynamış insanlar, məsələn, Azərbaycan müstəqil dövrün təzədən 6 ildə futbol oynadılar. Yəni, fərq böyükdür. O vaxtın futbolu çox güclüydü. Yəni, fərq böyükdür. İndi də sadəcə cənab prezident futbola göstərdiyi qayğıya görə get-gedə inkişaf gedir. Respublika Təhsil İdman Mərkəzinin Gəncə Şəhər filialının direktoru Xəyal Xacıyevin sözlərinə görə bu kimi turnirlər veteran idmançılara ayrılan diqqətin göstəricisi olmaqla yanaşı, həm də futbolun inkişafına təkan verir. Bildiyiniz kimi Arzu Mirzəyev SSR idman ustasıdır. Məhz onun 50 yubileyindən bağlı biz qərar aldıq ki, bu turniri keçirdək və veteran futbolçularımızı hər zaman biz onlarla bir yerdə olmağımızı onlara göstərək, həm də yeni yetmələr, gənclər də bilsinlər ki, Azərbaycanın tarixində necə idmançılar, necə futbolçular olubdur. Bu cümlədən biz öz futbolumuzu, futbolçularımızı yaşatmaqdan ötəri bu tədbirləri keçirdik. Xəyal Xacıyev onu da bildirdi ki, analoji turnirlərin keçirilməsi gələcəkdə də nəzərdə tutulur. Biz bir sıra idmançılarımızın, o cümlədən Arzu Mirzəyevin, tanımış idmançılarımızdan olunur. Arzu Mirzəyev və başqa idmançılarımızın gələcəkdə də planlaşdırırıq ki, əvvəl olaraq belə turnirləri keçirdik. SSR-nin idman ustası Arzu Mirzəyevin 50 illik yubileyinə həsr olunmuş turnirdə komandalar 2 yarım qrupda dairəvi sistem üzrə mübarizə apardılar. Final mərhələsində futbol təmayüllü gimnaziyanın komandası Təhsil İdman Mərkəzinin komandasını 4-1 hesabı ilə məğlub edərək turnirin ən yüksək pilləsinə qalxdı. Təhsil İdman Mərkəzinin komandaları isə 2-ci və 3-cü yerlərdə qərarlaşdılar. Qələbə qazanmış komandalar və turnirin ən məhsuldar oyuncuları Təhsil Respublika İdman Mərkəzinin təsis etdiyi fəxri fərmanla və qiymətli hədiyələrlə təltif olundular. Elçin Süleymanov, Cəmal Cəmalzadə, Alternativ.